qaçmağı, hər yerə velosipedlə getməyi, eləcə də 10 dəqiqəlik yolu yeriməyə tənbəllik edən maqlar. Tez-tez-tez uçaraq, qaçaraq, yeriyərək, sürərək, tənbəllərsə sürünərək ekranın qarşısına. Çünki maq başladı. Və maq davam edəcək. Gözləyin bizi maqlar. Şəhərimizdə günü-gündən maşınların sayı artır. Niyə? Bunu heç mən də bilmirəm. Bu da təbii olaraq insan sağlamlığına, əsəblərinə, təbiətə, həmçin ətraf mühitə olduqca zərərlidir. Ötən verilişlərimizin birində, əgər xatırlayırsınızsa, ekotəlimçi dostumuz demişdi ki, ətraf mühitə hətta maşınların səsi belə, yəni bip-bip belə hətta düşünün də hansı səviyyədə zərər verməyə kifayət edir. Axı, niyə bizi bu qədər tənbəlləşdirən maşınları biz bu qədər sevməliyik? Niyə? Bunu mən bilmirəm, bəlkə özünüz tapasınız bu suala cavab. Bəs ikinci bir sual. Axı, niyə biz hər yerə öz sağlamlığımız naminə yeriyərək və ya velosipedlə getməyə üstünlük vermirik? Düzü, bunu mən də bilmirəm, çünki mən də belə etmirəm gün ərzində, amma bunu edənlər var. Qonaqlarımız özlərinə sağlam həyat tərzini cəlb tutublar və onlar Yaşıl Velosipedçilər qrupunun komandasının üzvləridir. Mən istəyərdim ki, artıq dostlarımızla söhbətə keçid alaq. İlk olaraqsa, artıq bəlkə də tanıdığınız Renatadan başlamaq istəyirəm. Çox maraqlı adı yadımda qalıb uzun müddət. Yeni mövsümümüzdə ilk dəfə ki, qonaqsan bu dəfə. Bəli. Çox gözəl. Yaxşı, gəl sən bizə öz Yaşıl Velosipedçilər qrupunun necə yaranmasından danış, əgər məlumatın varsa. Bəli, Yaşıl Velosipedçilər klubu artıq 7 ildir ki, yaranıb. 2008-ci ildə aktiv bir gənclər tərəfindən yaradılmışdı, yəni aktiv həyat tərzi sürən gənclər. O vaxtda velosiped sürənlər az idi. Mən, məsəl üçün, velosipedə başlayanda hələ çıxırdım, az görürdüm adam velosiped sürəni, yaxud İndi çıxırsan, məsəl üçün, şəhərə bulvara çıxsan, heyrədə velosipedçi görə bilərsən. Mən o vaxta çıxırdım 2010-da, 2011-də, ancaq səhər gəlir, çıxırdım, sürürdüm, 1-2 saat qayıdırdım evə. Yəni, belə idi. Səhər demişkən, səhər yadıma çıxdı. Niyə yadıma çıxdı? Səni yanımdadır, bəlkə ona söhbətə davam edək. Səhər, buyur, sən də bizə özündən danış. Necə oldu ki, bu komandaya qoşuldun? Mən Facebook vasitəsilə dostları tapdım. Tur təşkil olunmuşdu, mən o tura qoşuldum və həyatımın ən gözəl addımını atdım demək olar ki. Çünki özümə yaxşı dostlar, sağlam düşüncəli insanlar tapdım. Həqiqətən də super ətrafım var, fərqli düşüncədədirlər. Fərqli deyəndə əsasən sağlam insanın həyat tərzini necə yaşanmalı olduğu bir həyatı yaşayırlar. Yəni, bu da mənim üçün maraqlıdır. Ramal. Salam, Ramal. Xoş gördük. Buyur, biz də səhərin sözünü yarmışaq, amma ki, az sonra biraz həyəcanlı olsun da səhərlə. Buyur, sən bizə özünü təqdim et. Ramal Əkbərov. Ramal, yəni təsadüfən oldu, düzdür, bizə də sürpriz oldu burada qarşılaşmaq. Deyə bilərsən, burada nə işin var? Nə edirsən burada daha doğrusu? Burada velosiped sürürəm. Bu sənin günlük həyat tərzindir? Bəli. Bizə maraqlıdır ki, sən necə oldu sağlam həyat tərzinə özünə ceviz tutdun? Yəni, deyirsən ki, gündəlik olaraq sən velosiped sürməklə məşğulsun. Elə oldu ki, peşəkar məşğul ola bilmədim, həm də yaş bir az çoxalandan sonra. Tərk etməyi durumunda qaldım. Bəli, çünki iş filan. Kariyera, keçdi. Bir də bizim dostumuz gəldi. Dostum, növbəti bir dostum, sən də yaxınlaş bizə. Bugün doğrudan da sürprizlərlə dolu bir verilişdir. Salam. Sənin adı nədir? Dostunu salamla. Sənin adı nədir? Xəyyəm Bayram. Xəyyəm, mən sənə də təklif edirəm ki, eynələri çıxardasan ki, gözlərindəki mənalı ifadəni qaçırmayaq. Mən çox sevindim də oradan da şəhərə çıxdıq. Biz 4 gəncimiz sadəcə çəkiliş üçün dəvət etmişdik. Görürsünüz də, ətraf doludur velosipedçilərlə. Bəlkə biraz da burada qalsaq, daha çox komanda şəklində yığışa bilərik. Bəra sən də danış özündən, necə oldu ki, velosipedə həvəsin yarandı və bunu idmançı kimi, yoxsa həvəskər kimi? Yox, həvəskər kimi. Həvəskər kimi. Bəs bu sağlam həyat tərzinə olan maraq hardan gəlir? Maraq əslində birinci işə gedib gəlirdim, sonra daha aktivləşdim, məsələn, dostlar tapdım, onlara qoşuldum. Bəs işin nədən ibarətdir? İşim avtoelektrik. Mən Ramalla yenə səhbətimə qayıtmaq istəyirəm, çünki yarımçı qalmışdı. Yaşını bilmək olar? 32. 32, mən düşünmüşdüm, səndə 22 yaş hər halda olar. Hər halda bu velosipedin gücü olar. İdman, əsasən idman, velosiped də. Çünki velosiped haqqında çox şey danışmaq olar. Ən vacib əmələrdən biri, yəni stresi 146% azaldır. Aha, bəs başqa nə məlumatlar verə bilərsiniz? Başqa ürək, damar xəstəliklərini xeyirdir, qan dövranı xeyirdir. Oynaqlara xeyirdir. Bu məqamda bir sujətə keçid almaq istəyirəm. Sujəti bizim MAQ dostumuz hazırlayıb və əgər xatırlayırsa, Samir barədədir. Samir kimdir? İzləyin, gələcəksiniz. Sujətdən sonra öz fikirlərimi əlavə etməyi düşünürəm. İzləyək.
Doğrudan da velosiped sürməyə çox çətin imiş. Uzun müddətdir məşq eləmirdim, düzü cəhd eləməyə qorxuram. Amma velosipedi gündəlik nəqliyyat növünə çevirib, onunla hər tərəfə gedən gənclərimiz də var ki, onları daha yaxından sizinlə tanış edəcəyik. Bir zamanlar əyləncəmiz olan velosiped indi bir çox gənclərin nəqliyyat növünə çevrilib. Belə gənclərdən biri də gənc dostumuz Samirdir. O artıq 5 ilə yaxındır ki, hər yerə velosipedlə gedir. Əslində bu bir hobbi kimi başladı. Əslində sürəndə mən sadəcə həzz alırdım və parklarda falan sürürdüm. Ondan sonra gördüm ki, velosipedi sadəcə olaraq istirahət üçün yox, həm də öz adi məişət işlərində də istifadə etmək olar və bu həm ekoloji transport olmaqla bərabər, həm də sağlamlıqdır. Əvvəlki illərlə müqayisədə Samirin velosipedə marağı daha da artıb. Bir neçə il bundan qabaq məni görəndə çoxları xaricilərlə səs salırdı, çünki Bakıda velosipedi yalnız xaricilər sürürdü. Görəndə mənə welcome, hello deyirdilər, çox maraqlı idi. Lakin tendensiya onu göstərir ki, son zamanlar artıq daha çox, hətta xanımlar başlayıb Bakıda velosiped sürməyə və bu da təbii ki, inkişafın göstəricisidir. Artıq sürücülər daha loyal yanaşırlar, velosipedçilərə daha hörmət edirlər yollarda sürməyə. Bununla bərabər olaraq artıq velosiped dayanacaqları, velosiped yolları parklarda quraşdırılır, inşallah yollarda da quraşdırılar. Samir bugün Ukraynadan gələn velosipedçi dostlarını şəhərimizlə tanış edir. Taniya Bakı şəhərini çox bəyəndiyini, yalnız maşınların velosipedlərdən çox olduğunu söyləyir. Ukrayna velosipedin inkişafı baxımından Azərbaycana çox oxşayır. Bakı xoşuma gəlir, çünki buradakı parklar velosiped sürmək üçün çox rahatdır. Sonda maq dostumuz Samirin tənbəl maqlara bir məsləhəti də var. 15 kilometrə qədər olan bütün məsafələri velosipedlə getsinlər. Bu, Avropada, dünyada qəbul olunmuş bir tendensiyadır və fərqi yoxdur, bu gəncdir, fərqi yoxdur, bu yaşlı insandır. Velosiped nəinki təbiətə, nəinki ekologiyaya müsbət təsir göstərir, həm də bu sağlamlıqdır və ən azından vaxtın səmərəli keçirilməsidir. Bu, deməkdir ki, istənilən insan velosipeddən istifadə edib öz istədiyi yerə çata bilər. Samir və dostları sağlamlığa gedən yolu seçib, həm də bu yolu ayrılmaz dostları velosipedlə gedirlər. Sağlam və enerjili olmaq istəyən gənclər, gəlin biz də bu gənclərə qoşulaq. Sürprizlərlə dolu olan MAQ davam edir. Gördüyünüz kimi, sujeti izlədiksə, əgər nostalji hisslər yaşadım, sözün əslini deyəcəksiniz ki, Milli Parkın ortasında televizora haradan tapıb həmin sujeti izlədin. Amma mən o sujeti əvvəlcədən izləmişdim və deyə bilərəm ki, nostalji hisslər yaşadım nə üçün? Samir o vaxtı hələ o kadrlar olmalıdır orada. MAQ-ın studiyasına velosipedlə gəlir. İnanın, bizim uşaqlıq vaxtlarımız idi sözün əslini mənasında. Aktiv və enerji dolu bir gənc MAQ Samir. Qaldığımız yerdən davam etmək istəyirəm. Bir az da sizi intizarda qoymaq fikrim yoxdur. Buyur, səhər necə oldu ki, valideynlərini razı saldın və rahat bir şəkildə şəhərə velosipedlə çıxmağa? Valideynlərimi razı salıb deyəndə onlar artıq başa düşdü ki, mən fikrimdə qətiyyəm də velosipedi sağlam həyat vasitəsi kimi istifadə etməyimdə, yəni geri dönüş deyə bir şey yoxdur. Onun üçün də ortaq məxrəcə gəldi. Yəni onlar məndən tələb elədilər ki, diqqətli olmalısan. Sadəcə bir az problemlər olur yolda nə üçün? Maşın sürənlər, velosipedlə maşın eyni deyil. Velosipeddə daha çox diqqət tələb olunur, nəinki maşında. Velosiped ani bir səhv eləsə, bir çox qəzalar baş verə bilər. Və maşında xəsarət almaq yüngül ola bilər, amma velosipeddə %100 xəsarət ağır ola bilər. Yəni, biraz xahişim olacaqdır ki, sürücülərimizdən diqqətli olun və baxmayın ki, xanımıq, bizə də yol verin, yolunuzu paylaşın. Gentilmen olaq dostlar. Bəli. Bir də düzdür, ölkəmiz günü-gündən inkişaf eləyir. Bu insana fərəh verir, həm də qürur hissi duyurur. Amma mən çox istərdim ki, inkişaf etmiş ölkəmizdə velosiped yolları da açılsın. Çünki kifayət qədər milli parkda var, düzdür, sağ olsunlar. Amma yolda olsa daha yaxşı. Çünki gündəlik velosipeddən istifadə edirsən və yolun yoxdur. Maşın sürənlər icazə vermir sən rahat sürəsən. Biraz həm əsəb gərginliyi yaranır, həm də çətin olur biraz. Və Oktay, zəhmət olmasa özün haqqında bizim məlumat ver ki, dostlarımız səni daha yaxından tanısınlar. İlk dəfədir ki, MAQ-da. Bəli, ilk dəfə MAQ-da.
Adım Oktay'dı. Yaşlı Vespetçiler Klubu'nun turlarında iştirak ederim. Ve hafta sonları dostları görüşürüm. Sadece bu kadar. Bəs maşının var Oktay? Yoxdur. Geleceği almağı düşünürsən uzun iller sonra? İmkansız niye diyor? Niye de yok deyir mümkün olsa. Bəs düşünmürsən ki ətrafı mühitdə zərər verəcəksən, ondan sonra velosipedlə gedim, gəlim hər yerə? Əslində, hər yerə velosipedlə gedib gəlmək mümkün olmur. Xüsusən də yay aylarında. Yəni, tərləyirsən, istə olur, susuzluyursan. Ona görə də müəyyən yerlərdə maşın daha əlverişlidir, nəinki velosiped. Ancaq yenə də velosipedi təbliğ etmək lazımdır. Təbii ki, ekoloji cəhətdən velosiped daha xeyirlidir. Və Ayxana keçid alırıq. Ayxan, sənə sual vermək istəyirəm ki, bu vaxta kimi ən uzun qət etdiyin məsafə nə qədər olub? Bir gün ərzində yoxsa? Fərqi yoxdur, ümumilikdə. Məqsəd qoyduğun nəyə qarşı edir? Dəqiq kilometrindən deyə bilməyəcəm, amma Şəkidən Tiflisə kimi sürdüyüm olub. Aha. Bakıdan İsmailiyyə sürdüyüm olub, Xızıya sürdüyüm olub. Yəni, çox olub belə. Bakıdan Zaqatalaya bir dəfə sürmüşəm. O neçə gün ərzində başa gəldi yol? Haradasa bir həftə civarı. Bir həftə? Əməli başda yəqin eyləncəli. Bəs Oktay, sən? Mənim ən çox qət elədiyim məsafə Bakı-Qusar məsafəsi oldu. Bir günə qət etmişsən? Bəli, bir günə. Bir günə qət etmişsən, doğrudan da bu inanılmaz bir şeydir. Renato, bir də gördün ki, hazırda bizi izləyən gənclərin, yəni tənbəl gənclərin əksəriyyəti tənbəliyin daşını atmaq qərarına gəldilər. Elə sənin az sonra deyəcəyin sözlərdən sonra, yəni nə demək istəyirsən onlara MAQ vasitəsilə? Demək istəyirəm ki, yəni çalışsınlar, hərəkətə geçsinlər, idman eləsinlər, yəni gələcəyini düşünsünlər. Yəni bir yerdə oturmaqla bir şey çıxmır. İnsan bir yerdə oturanda pasivləşir, getdikcə ağırlaşır, həvəsi ölür hər şeyə, məsələn, ahata dayanan azalır. Bəlkə sonradan depressiya da, stressə də. Depressiya ola bilər, hər şey ola bilər. Dostlar, siz son və ümumi bir sualım olacaq. Belə ki, amma son maqın sonu deyil, bizi izləməyə davam edin, çünki növbəti qonaqlarımız da var, nəzərdə tutduğumuz. Belə ki, mənə çox maraqlıdır ki, bir maşının qiymətindən neçə velosiped almaq olar? Məsələn, əgər təxmin etsək ki, bir yeni maşının ortalama qiyməti 15 min manatdırsa, bir velosipedin təxmini ortalama qiyməti nə qədər olar, Renato? Ortalama qiyməti 500 manat, 600 manat. 500 manat. Biz indi gəlin bunu hesablayaq. Hər zaman yanımda saxladığım mənim kalkulyatorum. Belə ki, mən 15 min manatı bölmək istəyirəm 500 rəqəminə və yəni 30 ədəd biz velosiped alaraq bütün ailəmizi, dostlarımızı, qohumlarımızı, hətta qonşularımıza belə hədiyələr edə bilərik bu velosipedlər sayəsində. Bu təklifin də razısı sizcə yaxşı bir təklifdir. Yəni, hər kəs maşını satıb 30 ədəd velosiped alsın. Sonradan sıxılıq yaranmaz ki? Ən azından ailəyə bir dənə maşın lazımdır. Yəni, bir dənə maşın heç olmasa sən ailədə olsa... Sən işləri karladın. Mən xəşəsəm, bu sual Ramalı ünvanlamaq istəyir. Ramal, bu, sən öz təklifini irəli sürü zəhmət olmasın. Əgər bütün servislər vaxtı-vaxtında işləsə, onda razıyam sizlə. Razısan. Bəli. Dostlar, çox sağ olun. Hər birinizi tanımağa məmnun oldum. Sizə çox sağ olun ki, qoşuldunuz və verilişinizə mənə gəlki maraq qatdınız, rəng qatdınız. Təşəkkür edirəm və sizə hər zaman sağlam olmağı arzulayıram. Yolunuz açıq olsun. MAQ Roşqa isə başqa ölkələrdə velosipedə olan münasibəti araşdırıb. Əgər bu sujet Roşqa hazırlayıbsa, mütləq izləməyə dəyər. MAQ-lar, tikiş maşınından sonra dünyada kütləvi şəkildə istehsal edilib yayılan ikinci texniki məhsul sizcə hansıdır? Kiçik ölçüsü, ucuz qiyməti və yanacağa ehtiyacının olmaması onun dünyaca məşhurluğunun başlıca səbəbləridir. Fransız dilindən tərcümədə tez ayaq mənasını verən, əksər hallarda iki təkərli olan, pedalla hərəkətə gətirilən və ən nəhayət gənclərin bir nömrəli seçimi velosiped. Dünyada velosipeddən ən çox istifadə edən ölkələr sırasında birinci yeri Hollandiya tutur. Rəsmi açıqlamalara görə, əhalisi 17 milyon olan bu ölkədə 18 milyon velosiped var. Bu isə o deməkdir ki, Hollandiya əhalisinin hamısı nəqliyyat vasitəsi kimi velonu seçir. Burada hətta ölkənin rəsmi nümayəndələri də işə velosipedlə gedirlər. Amsterdamda isə velosipedlərin sayı şəhər sakinlərinin sayını geridə qoyur. Burada tez-tez oğurlanan predmetlərdən biri də elə velosipeddir. Təcrübli məqam isə velosipedlərin oğurlanmaması üçün nəzərdə tutulan açarın velosipeddən baha olmasıdır. Bəs velosipedin insan orqanizmi üçün hansı faydaları var? Velosiped bir mənalı olaraq arıqladır. Velosipedi orta sürətlə sürmək 500 kilokaloriyanın yanmasına səbəb olur ki, bu da ürəyə olduqca müsbət təsir edir. Bir sözlə, velosiped sürmək orqanizmində duzu əridir, ciyərləri açır, qan dövranını nizama salır.
Onları siz də tanıyın. Britaniyanın baş naziri David Cameron velosiped sürməkdə əsl nümunədir. Onun dayanacaqda zəncirlə bağlanmış dəmir atı hətta bir neçə dəfə oğurlanıb da. London meri Boris Johnsonun da seçimi məhz velodur. Bu yaxınlarda isə o, məşhur aktyor Arnold Schwarzenegger ilə birlikdə şəhər küçələrində velosiped sürməsi ilə gündəmə gəlib. Sonda siz maqilara velosipeddən düzgün istifadə qaydalarını təqdim edirəm. Hər an diqqətli olun və konsentrasiyanızı itirməyin. Düşmə təhlükəsinə qarşı zədələrdən qorunmaq üçün mütləq başınıza kaska və əllərinizə əlcək geyinin. Yolunuz açıq olsun, əziz maqilar. Maqlar, növbəti qonağımız velo yarışlarının təşkilində böyük rolu olan Azərbaycan Velosiped İdmanı Federasiyasının mətbuat katibi Pərvizdir. Pərviz, xoş gördük sizi. Necə səsiniz, necə istəyir? Çox sağ olun. Təbii ki, belə idmanla bağlı olan bir ərazidə olmağın özü həqiqətən zövq vericidir. Çox gözəl, məmnun olduq. Yeri gəlmişkən, Maqın efirə getdiyi, yəni hazırda bu saatlarda şəhərdə o qədər axın var ki, Milli Parka, burada quraşdırılmış idman qurğularında məşq edən xanımlar, bəylər, uşaqlar, yəni kütlədir sözün əsl mənasında və bu çox sevindirici bir haldır. Mövzumuzla bağlı görürüz kimi artıq çoxları yavaş-yavaş sağlam həyat tərzinə meyl etməyə başlayıblar. Əksəriyyəti elə mən özüm də çox istərdim ki, işə, dərsə, universitetə, məşqlərə gedərkən velosipeddən istifadə edək, həyatımız daha sağlam olsun, daha rahat gedib gələk, lakin bunun üçün gördüyünüz kimi sadəcə Milli Parkda şərait yaradılıb. Yəni, velo dayanacaqlar və velo sürmək üçün yollar, xüsusilə ayrılmış yollar yoxdur. Bəs bunun üçün hansı təklifi irəli sürmüsünüzmü? Bu məsələ ən çox müzakirə olunan məsələlərdəndir. Çünki işlə əlaqədar olaraq bir çox, yəni Azərbaycanda çox şükürlər olsun ki, xarici gedib gələnlərin sayı kifayət qədər çoxdur. Yəni Avropa ölkələrinə xüsusilə gedib gələnlərin sayı çoxdur və onların böyük əksəriyyəti Avropa ölkələrində olar ki, yəqin fikir verirlər ki, orada velosipedçilər üçün nə kimi lazım infrastruktur, şərait var. Burada əsas məsələ nədir? Yol, yolların olması çox önəmli bir məsələdir. Və bununla bağlı Velosiped Federasiyası tərəfindən dövlət strukturlarına, aidiyyəti qurumlara təbii ki, müraciətlər olur və bu müraciətlərimizin də biz ümid edirik ki, müsbət nəticələnəcək, müsbət sonluq nəticələnəcək, onlara müsbət cavablar veriləcək. Çünki həqiqətən də yol olmasa velosipedçilərin yollarda velosiped məşq etmələri, velosiped sürmələri bir qədər çətin olur. Və üstəlik belə də şəhərimizdə avtomobillərin sayı kifayət qədər çoxdur, sıxlıq var şəhərdə. Yəni baxın, əgər heç olmasa o avtomobillərin heç yarısı demirəm, 30%-i əgər öz avtomobilindən düşərək velosiped sürsə, baxın, həm şəhərdə sıxlıq azalır. Həm onlar artıq velosipedçilərə eyni yolu paylaşmağın nə demək olduğunu başa düşərlər. Özləri üçün bunu qəbul edirlər. Çünki həm də Azərbaycan əhalisi daha uzun ömürlər. Bəli, yəni sağlam, bu həm sağlamlıqdır. Yəni baxın, digər idman növləri ilə müqayisədə sadəcə bir faktı demək istəyirəm. Əksər idman növlərində yalnız zal şəraitində, qapalı şəraitdə məşq olunur. Amma velosipedlə sürən zaman baxın, ərazi ətrafa baxmaq mümkün olur. Dəniz kənarında sürmək olur və yaxud da ki binalara baxmaq olur, hansı bir yaşılıqlara baxmaq olur və bu mənada velosiped sürərkən insan həm məşq edir, eyni zamanda bir növ fikri yayılır, yəni artıq əsəbdən, stresdən bir qədər uzaq olur. Yəni bu ətraf aləmin gözəlliyi ona həqiqətən çox müsbət bir aura bəxş edir bu insana və bu mənada velosiped sürməyin həqiqətən də çox böyük önəmi var, xeyri var. Hər halda özünüzün velosipediniz var. Özümün velosipedim hələ ki şəxsi velosipedim yoxdur. Yoxdur, amma şəxsi velosipedim təbii ki, yəni sadəcə olaraq bir qədər mən bəlkə gözləmə mövqeyindəyəm nəyə görə? Bir növ bu yol infrastrukturunun yenilənməsini. Elə mən özüm də sizə qatılıram və çox istərdim ki, dərsə, universitetə işə gedərkən velosipeddən istifadə edim, lakin fobiyam var. Yəni yollarda bu təhlükəni mən gözə almaq mənim üçün çox risklidir sözün əsl mənasında. Və sizi tanımağa çox məmnun oldum Pərviz. Nə yaxşı ki, görüşümüz baş tutdu və gənclər sizin sayənizdə bir çox məlumatları öyrənmiş oldular. Mən sizə təşəkkür edirəm. Çünki həqiqətən də bizsiz bu cür verilişlər sayəsində həqiqətən də gənclər, yəni doğrudan da fərq yoxdur velosiped, digər idman növləri olsun, əsas odur ki, idman olsun. Təşəkkür edirəm. Sağ olun. Dostlar,
Hazırda Milli Parkın mərkəzində əyləşməyimin səbəbləri var. Çünki qonağım Respublika çempionu Kərim olacaq. Kərim, səni xoş gördük Milli Parkda. Necəsən, özün necə hiss edirsən? Çox sağ olun, siz necəsən? Biz əlayıq, təşəkkürlər. Deyəsən, mənə baxa bilmirsən, çünki gözünə gün düşür. Ona görə də eybi yoxdur, problem yoxdur. Gəl sən bizə özünü daha yaxından təqdim et ki, dostlarımız da, yəni maqlar səni daha yaxından tanısınlar. Mənim adım Kərimdir, 16 yaşım var. 2 ildir peşəkar idmanla məşğul oluram. 2 dəfə də Azərbaycan çempionu olmuşam. Əla, təbriklər. Bəs beynəlxalq arenada nə kimi uğurlarım var? Beynəlxalq arenada bir çox ölkələrdə yarışlarda iştirak eləmişik. Ən yaxşı nailiyyətim İtaliyada olub. 110 idmançı arasında 10-cu olmuşam qrup ötüşməsi üzrə. Ondan sonra Slovakiyada keçirilən beynəlxalq yarışda 16-cı olmuşam. 130 idmançı arasında qrup ötüşməsi. Hələ 2 ildə bu qədər nailiyyət hər halda sənin üçün çox yüksək. Qanə edir məni. Əla. Bəs mənim hətta məlumatım var ki, sən son Tbilisi-də keçirilən gənc arasında Olimpiya festivalında səhv etmirəmsə yaxşı bir nəticə əldə etmisən. Hansı bir nəticədir o? Nəticəm düz-düzədə üzündən yaxşı nəticə olmasa da mənim üçün 60-cı olmuşam. Açıqlaya bilərsən, ümumiyyətlə velosiped idmanında zədə almaq səviyyəsi hansı dərəcədədir? Zədə almaq səviyyəsi çox böyükdür. İdman birinci növbədə idmançının özünə asılıdır. Çünki bildiyiniz kimi 120-130 idmançı bir yerdə hərəkət edir. Və ola bilər, məsələn, kimsə müəyyən hərəkət edər və sən təkərbə dəyər, belə deyək. O zaman sürət böyük olan zaman yıxılmaq özü elə böyük bir zədə kimi sayılır. Və yaxud da ki, soyuqlama üzündən hansısa bir zədə ola bilər. Bəs sənin özünün vaxtı kimi başına gələn ən böyük təhlükələr hansılar olub? Ən böyük təhlükə hələ ki, az olub. Sadəcə olaraq yıxılmışam yarışlarda, bu qədər. Çox böyük güclü travma almamışam yəni. Bəs velosiped idmanının çətin tərəflərini bir az da bizə aça bilərsən. Yəni çətinlər nələrdir? Başlayanlar bunu əvvəlcədən bilsələr, onlar üçün daha məqsədə uyğundur. Birinci növbədə yaşdan asılı olaraq kilometr yoldur, yaşdakı yol. Həm isti, həm güclü idmançılar, hamısı adamı yorur. Hamısı yorur. Bəli. Bəs neçə kilometr qət edirsiniz yarış boyunca? Yarış müxtəlif olur. Məsələn, Avropa Dünya Çempionatında 110-120 kilometr olur. Məsələn, digər beynəlxalq yarışlarda 80-90, get-gedə yaş artdıqca məsafə çoxalır. Bəli. Məsələn, elit deyilən kateqoriyada 160-200 kilometrə yaxın yarış olur. Çox gözəl. Bəs sənin kimi, yəni Respublika çempionu olmaq üçün və digər beynəlxalq yarışlarda uğur əldə etmək üçün təxminən nə qədər müddət məşq etmək lazımdır? Yəni, insanın özündən də asılıdır, həvəsdən də. Elə insan var ki, məsələn, 5 il məşq edir, heç bir nəticə qazanmır, amma elə bir insan var ki, qısa müddətdə, bir il ərzində güclü bir nəticə qazanır. Məsələn, səndə digərlərdən səni ayıran cəhətlər nə idi? Məsələn, bu kriteriyaları hansılara hesab etmək olar? Demək olar ki, bütün bizdə olan idmançılar, milli komanda üzvlər hamısı bir prinsiplə məşq edirlər ki, qalib olmaq, bütün yarışlara qalib olmaq. Yəni, bacardığımız qədər bu yol uğrunda vuruşuruq. Bəs uğurlar arzularıq, həmçinin sənin digər dostlarına da. Səni tanımaq çox xoşudur. Növbəti nailiyyətinə səni Maqın studiyasında qarşılamağa qürur duyarıq sözünə sinir mənasında. Bir daha təşəkkürlər və uğurlar. Maqlar, bugün biz sizin görüşünüzə Milli Parkdan gəldik. Amma elə düşünməyin ki, əgər biz pavilyonda deyilsə, deməli musiqili qonağımız olmayacaq. Əlbəttə ki, olacaq. Hətta biz onun üçün çalışacaq ki, bir klip də çəkək. Təbii ki, də imkanlarımız daxilində. Onu tanımaq istəyirsiniz. Gənc ifaçı Tofiq. Tofiq, necəsən? Xoş gördün səni Milli Parkda. Əlayəm, təşəkkür edirik. Mən istəyirəm ki, ilk olaraq gəl səni daha yaxından tanıyaq və tanıdaq. Maqlarımızdan sonra isə mövzumuzla bağlı bir neçə sualım olacaq. Məmnuniyyətlə. Buyur. Mən Tofiq Həsənsoy, Moskva Caz Estrada Kollecinin məzunu və eyni zamanda radio aparıcı. Çox gözəl, səni tanımağa məmnun oldum. Belə ki, mövzula bağlı sualıma keçid almaq istəyirəm. Heç velosiped sürə bilirsən? Sual maraqlıdır. Uşaq vaxtı sürürdüm çox həvəslə. Xatırlayıram, qəşək bir velosipedim var idi, amma sonradan nəsə qırıldı. Niyə? Sənin dəcəliyin ucbatına ola bilər. Çox güman ki, elə bir məqam idi. Dəqiq yadıma gəlmir, amma sonradan döyüş filmlərinin təsiri altında yadımdadır ki, karateyə daha çox marağım uyandı. Artıq velosiped o qədər də maraq kəsb etmirdi, ona görə karate ilə məşğul olmağa başladım, daha sonra musiqi. Amma velosiped hər zaman ürəyimdə qalıb, baxmayaraq ki, avtomobil idarə edirəm. Amma avtomobil idarə edirsən, özün dedin. Bəs heç düşünmüsən ki, nə vaxtsa onu satıb bir neçə velosiped alıb qohum qardaşa da paylayaram? Maraqlı sualdır. Nə vaxtsa mənim
10 tane maşınım olsa, onlardan birini satın edərəm belə bir şey. Daha çox maşın həvəskarıyam, gizlətməyim. Amma bilirəm ki, fiziki baxımdan velosipedin daha çox xeyri var sağlamlığa. Olur ki, gərək necə deyirlər, tənbəlliyin daşını atım, başlayayım velosipedlə də məşğul. Velosipedə marağın az olsa da, lakin idmanla maraqlanmasan özün qeyd etdiyin kimi, yəni sağlam həyata heç də biganə deyilsən. Xeyr, qətiyyən. Və sağlam həyat naminə başqa nələr edirsən? Siqaret çəkmirəm. Zərərli vərdişlərdən uzaqsan. İçki içmirəm. Təmiz hava uduram. Çox gözəl, onu hamı çalışıb geçsin. Tofiq, indi sənə təklifimiz var. Seriki sənə mini bir klip çəkə. Razısan fikrimizdən? Əla edəyəm. Başlamazdan əvvəl sənə çox böyük fəaliyyətində uğurlar arzularam və səni tanımağa məmnun olduq. Ümid edirəm ki, gənclər də razı qalacaq sənin klipindən və çox sağ ol ki, gəldiyin üçün. Çox sağ ol, xeyirli. Sən də gözəl aparıcısan, eyni zamanda gözəl qızsan və sənin proqramına da bol-bol uğurlar. Dostlarım, mən təklif edirəm ki, gəlin hamınız maşınlarınızı satın və velosiped alın. Çünki ətraf mühitimiz təmiz olarsa, sağlamlığımız da zərər görməz. Belə ki, əgər bədənimiz sağlam olarsa, ruhumuz da sağlam olar. Necə deyərlər? Sağlam bədəndə sağlam ruh olar. Sağlam gələcək naminə bugünü isə bu qədər. Hələlik!